Bakının Yasamal rayonu Mirəli Seyidov küçəsində 5 mərtəbəli binanın həyətində yerləşən qarajdakı Nissan markalı avtomobildə 1997-ci il təvəllüdlü Könül Əhədova və 1990-cı il təvəllüdlü Elvin Zeynalov intim münasibətdə olarkən qazdan boğularaq ölüb. Elvin Zeynalov nişanlı olsa da uzun müddət imiş ki, Könül Əhədova ilə sevgi münasibətində olub. O, Könüllə ailə həyatı qurmaq istəsə də oğlanın ailəsi buna qarşı olub və oğlanı başqa bir qızla nişanlayırlar. Hadisə baş verən gün Elvin Zeynalov Könül Əhədova və zəng edərək sentyabrın 7-si toyu olacağını, son dəfə onunla görüşmək istədiyini bildirib. Gözəllik salonunda çalışan Könül anasından qaynaq edəcəyi adı ilə icazə alaraq evdən gedib. Elvinlə münasibətlərindən xəbərdar olan Könülün anası qızının saat 21:00-dan getdiyini, 00:30-a qədər gəlmədiyini görüncə qızına zəng edir. Bu zaman Könül anasına gələcəyini bildirsə də sonradan onun telefonuna zəng çatmır. Daha sonra iki tərəfin ailəsi onların qarajdan boğulduqlarından xəbərdar olur. Qeyd edək ki, sentyabrın 7-sində toy olacaq Elvin Zeynalovun bugün xınayaxtı mərasimi olacaqmış.